Salam, hörmətli tamaşaçılarımız, hörmətli dinləyicilərimiz. Biz pedagoji diyaloğumuza, pedagoji söhbətimizə davam edirik. Böyük insan, Azərbaycan Respublikasının gözəl, məşhur, ürəkli müəllimlərimizdən Həbib Əlizadə ilə bərabər biz davam edəcəyik. Və biz bir hekayə ilə yenə söhbətimizə başlayaq. Deyir ki, Şərq ölkələrinin birində yüksək təhsil verən bir zən dərgahından məzun olmuş birinə kitab hədiyə olunur. Oran adı zən dərgahım. Həmin adam kitabı əlinə alan kimi təəccüblənir və ətrafdakılar da onun təəccübünü açıq aydın hiss edir. Kitabı əlinə alır, təəccüb hissi keçirdir. Ətrafdakılar da baxır ona, niyə bu təəccüb hissi keçirdim, deyə ürəklərindən bir şübhə keçir. Olanları seyr edən yeni tələbələrdən biri o tələbədə yaratdığı təəccübə, çaşqınlığa görə kitabın içindəkilər ona maraq gəlir, maraqlı gəlir. Ki, görəsən o kitabın içində nə var idi ki, o bu formada təəccübləndi. Ancaq böyük səylərinə baxmayaraq kitabın içində nə olduğunu öyrənə bilmir. Və o başa düşür ki, təhsilini bitirməmiş bu kitabı əldə edə bilməyəcəkdir. Çarəsiz durmuş, öyrədilənləri, bilikləri udarcasına, beyninə daxil etməyə, mənimsəməyə çalışan yeni bir tələbəm. Ən sonda gözlədiyi gün gəlib çatmışdı. Məzun olarkən tədbir hazırlanmış və o kitabdan ona da hədiyə edilmişdi. İllərdir məzuniyyət zamanı alacağı kitabın içindəkiləri böyük maraqla gözləyən tələbəm kitabı aldığı halda onu açmır. Artıq bu kitaba olan marağını birdən-birə itirmişdi. Ona görə ki, yer üzündə öyrəndiklərindən önəmli məlumatların olmadığını düşünürdüm. Artıq mənim bilmədiyim heç bir şey yoxdur, mən elmin zirvəsinə çatmışam deyə düşünürdü məzun olanlar. Ancaq kitabı ona hədiyə edən müəllim təkid edincə, o kitabı açıb baxmışdım. Kitabı açarkən onun içində iki səhifədən ibarət cüzgü olduğunu gördüm. Səhifələr arasındakı cüzgüdə, özünü gördüyü zaman hər şeyi başa düşmüşdüm. Demək ki, bu qədər il ərzində öyrəndiyi sadəcə özüymüş. Mükəmməl bir hadisə. Mükəmməl bir hadisə, mən bəyəndim. Həbib müəllim, necə baxırsınız, buradakı məna nə ola bilər sizcə? Yəni, hikmət nədir? Yəni, biz şagirdlərə özünü mü öyrədirik yəni? Məncə, bu da ola bilər, amma bəlkə də müəllim bir az da onun eqoizminin qarşısını almaq üçünmü və ya deyək ki, bir az da özünü başa düşməsi üçünmü, bir az da təfəkkür etməsi, düşüncəyə varması üçünmü bəlkə də o mesajı vermək istəyir ki, yəni sən düşünürsən ki, hər şey bilirsən, amma bu güzgəyə baxanda anlayırsan ki, heç də belə deyil. Bu bir tərəfdən baxıla bilər məncə. İkinci tərəfdən də, əgər doğrudan da bir müəllim, bir şagirdi özünü tanıda bilirsə özünə, yəni onun belə deyək, özünü ona öyrədə bilirsə, məncə bu da böyük bir uğurdur da, yəni, deyilmi? Yəni, haradasa şagird başa düşür, anlayır ki, mən nəyəm, mənim düşüncələrim, mənim potensialım, enerjim, deyilmi? O mənə də ola bilər, amma məncə bunun daha ali hansı məqsəd və ya hansı burada niyyət var, bunu siz açıqlasanız daha yaxşı olar. Siz olan yerdə mənə söz düşməz. Yoxdur, mənə. Gözəl insanlar, Həbib müəllimlə bərabər yenə bir hadisən ələqəli, bir ibrətli bir hissə var, onu bir oxuyaq. Adamın biri və oğlu meşədə gəzirmiş. Adamın biri öz oğlu ilə meşədə gəzirmiş. Uşaq birdən yıxılır və böyük acı içində qışqırır. Ah! Yerdən durmadan dağdan bir səs gəlir. Ah, of, uf! Uşaq səsin kimdən gəldiyinə maraqlanır. Kimsən deyə qışqırır. Amma dağ da kimsən deyə uşağa soruşur əks sədası ilə. Uşaq bir az da heyrətlənir və hirslənir. Siz bir qorxaqsınız deyir. Gələn cavab, siz bir qorxaqsınız olur. Uşaq atasına dönüb soruşur. Bu hadisənin mənası nədir, ay atam? Atası deyir ki, oğlum, indi mənə qulaq az. Atası dağa tərəf dönür və qışqırır. Mən sənə heyranam. Dağdan gələn səs də, mən sənə heyranam olur. Atası dağ tərəfə deyir, sən bir mükəmməlsən, sən xariqəsən. Dağlar da, sən də bir mükəmməlsən, xariqəsən deyir. Atası uşağa tərəf dönür və belə deyir, bax, oğul, bu hadisəyə əks səda deyilir. Amma bu hadisə əslində həyatın özüdür. Həyat həmişə sənin ona verdiyini sənə geri qaytarar.
Həyat həmişə sənin ona verdiyini sənə geri qaytarır. Həyatda nə edərsənsə, onu taparsan, nə içərsən, onu biçərsən. Əgər sevgi istəyirsənsə, sən də sevəcəksən. Hörmət istəyirsənsə, hörmət edəcəksən. Sənə olunmamasını istədiyin şeyləri başqasına etməyəcəksən. Başqasının necə olmasını istəyirsənsə, sən də elə olacaqsan. Belə bir hekayə. Buradakı məğzi. Biraz daha Həbib əllim öz sözlərimizdən aça bilərimi? Nə deməkdir bu yəni? Həyata verdiyimizi oradan geri alacaq. Bu bizim şahidlərimizə istiqamətlənmiş, şahidlərimizə yönəlmiş nələr ola bilər? Çox çox möhtəşəm bir şeydir. Mən indi siz bunu oxuya-oxuya mən biraz öz beynimdə bunu assosiasiya elədim öz düşüncələrimlə, deyək ətrafımda olan insanlarla və insanlarla ki, məsələn, onlara necə yanaşırsansa və ya deyək ictimaiyyətdə insana necə yanaşırsansa onu alırsan. Doğrudan da məsələn bir təşəbbüs göstərirsən və ya bir sevgi göstərirsə eləyirsən və ya həqiqət deməsən və ya bir xoşgörü demək münasibət göstərirsən, bəzən eynisi qayıdır insana, bəzən iki qatı qayıdır. İki qatı? Bəzən bu da olur. Bəli, mən məsələn harda bunun bəzən şahidiyəm, yəni məsələn öz həyatımdan deyə bilərəm. Bilmirəm, bəzən insanlar ola bilər, kimsə deyə bilər ki, hə bəzən sevgi göstərirsən, bunu heç əvəzini almırsan. Hə bu da olar. Bu da olur. O başqa. Amma mən düşünürəm ki, səmimi olan o sevgidə, o əks-sədada insan onu alır yəni. O belə deyək, o qarşılığı alır, amma almasa belə onsa itirəcəyi bir şey yox. Çünki yaxşılığı et at dənizə, hə? Bəli, bir o var, bir də pozitivlik, səmimiyyət, gözəllik. İstənilən halda insanın özünə o xoşbəxtliyi imkan verir ki, o yaşasın yəni. Yəni, kimsə onun qədrini bilməsə belə, o onun özünə yaşaya bilər. Düzdür, yəni istər-istəməz feedback, geri bildirim, münasibət çox vacibdir. Amma bununla belə yəni, heç də o negativə, stresə, belə deyək, pessimistliyə əsas vermir. Düzdür, cəmiyyətdə baş verən proseslər, problemlər, narahatçılıqlar bəzən bizi ruhdan salır. Biraz da bizi ruhdan salan mən elə düşünürəm yəni. Bizi ruhdan salan biraz da bəlkə acizlikdir haradasa. Nə mənada acizlik? Həmin o problemlərə, hadisələrə belə deyək, mani ola bilməmək və ya onun qarşısını ala bilməmək və ya onu da yaxşı dəyişə bilməmək. Biraz da bu bəlkə insanı pessimistliyə salır. Məsələn, mən deyirəm ki, bunu biraz bəlkə yaşayıram. Amma bununla belə siz oxuya-oxuya biraz insan daha da o, belə deyək, nikbin düşünür. Mən 1-2 saatdır sizlənəm. Artıq yəni bunu belə bir də pessimistliyə atmışam qırağa yəni. Bu maddə sizə ayrıca təşəkkür edirəm. Bu hekayə də yəni məncə insana... Bunlara əslində, insan bəzən elə düşünür ki, bilir, oxuyur. Oxuyub bunu. Amma təkrar-təkrar oxumaqda fayda var. Çox. Çünki doğrudan da bəzən elə anlar olub ki, müəllim, məsələn, bir səhifə kitabı almışam, amma o bir saatda ancaq bitir. Ancaq. Yəni, kitabı nağıl kimi oxumamaqda fayda var gözəl insanlar. Bəl. Onu müzakirə edə-edə. Çox. Hər cümləsini oxuduq, onun üçün bir 10 dəqiqə oturub düşünməkdə fayda var. Nə demək istədi? 10 dəqiqə təfəkkür eləməkdə fayda var. Çox gözəl. Və bu mövzumuzun da son təməl şeyi deyir, yaxşılığı et, at dənizəm. Balıq bilməsə də xaliq bilər. Xaliq. Nə demək xaliq? Xəlq edən mənasındadır, bildiyim qədərilə. Yəni, yaradan, yaradıcı, nəyinsə belək ortaya çıxaran, heç nədən var edən, deyilmi? Yəni, siz eşsinsə elədir yəni. Ümid edirəm, elə ola. İnşallah yalan olmaz. İnşallah ki, elədir yəni. Natiq aid bir maraqlı bir şey var, bunu da oxuyaq. Gözəl insanlar, bugünkü yenə bizim bu verilişimiz Facebookdan canlı yayınlanır. Əgər inşallah heç kimsə zəng etməmişsə, zəng eləndə Facebookda canlı yayından çıxar hər halda, hə? Bir problem. Ona qədər xahiş edəm, zəng etməyək. Zəng etməyin, ha? Məşhur bir natiq seminarına bir qızılı göstərərək başladım. Bir qızıl göstərir, qızıl millətə göstərir və seminarına başlayır. Deyir ki, 500 nəfərin olduğu salona bu qızılı kim istəyir, deyir, soruşur. Əllər havaya qalxmağa başladım. Bu qızılı sizlərdən birinizə verəcəm, amma əvvəlcə bir şey edəcəyim. Qızıla əvvəlcə bir xət çəkdi və dinləyicilərə. Hələ də bu qızıl istəyən varmı? Və soruşdum. Əllər yenə də havaya qalxdı. Bu dəfə natiq, bəs bunu belə eləsəm, dedi və qızılı yerə atdı. Onun üstünə bastı, onu əzdi, amma əllər hələ də havadaydı, hamı o qızılı istəyirdi. Və natiq belə dedim, dostlar, dostlarım, canlarım, əzizlərim, burada çox vacib bir şeyi öyrəndiniz. Burada qızıla nə etdimsə,
heç əhəmiyyəti yoxdur. Onu yenə də istəyirsiniz. Çünki mənim ona etdiyim şeylər onun qiymətini aşağı salmadı. O hələ də qızıldır. Həyatımızda bəzən verdiyimiz qərarlar və həyat şərtləri səbəbilə canımızı sıxırlar. Əziyyət verirlər, özümüzü pis hiss edirik. Amma nə olduğunu ya da nə olacağı əhəmiyyətli deyildir. Heç bir zaman dəyərimizi itirmərik, dəyərimizi itirmirik. Səni sevənlər sənin nə qədər dəyərli olduğunu, qiymətli olduğunu hər zaman biləcəklər. Çünki ataların dediyi kimi, qızıl palçığa düşəndə qiymətini itirməz. Həyatımızın dəyəri nə etdiyimiz və ya kimi tanıdığımızla deyil, kim olduğumuzla əlaqəlidir. Bu mövzuda Həbib müəllim biraz daha aça bilərikmi? Buradakı hikmət nə idi? Buradakı hekayədəki məğz nə idi? Əlbəttə, məsələn, burada əsas məsələ insanın sahib olduğu dəyəri fərq etməsidir. Aha. Ki, yəni ki, bu fərq etsin ki, mənim dəyərim, deyək, brilliantdırsa, qızıldırsa və ya gümüşdürsə, kimsə məni istəsə belə misə çevirməz, alüminiuma çevirə bilməz. Yəni, o əssə də, xət çəksə də, zərər yetirsə də, deyilmi yəni? O, onu çevirə bilməz yəni o dəyəri az olan bir şeyə. İlk öncə verilən mesaj budur və biraz da həyatda, məsələn, dəyərli insanların, o brilliant insanlar deyirlər də, o brilliant insanların dəyərini anlamaq lazımdır. Və o dəyəri bəzən hər mühitdə hər kəs anlaya bilmir. Bir qısa hekayə deyəcəm icazənizlə. Demək, hekayə belədir ki, ata övladına deyər ki, oğlum deyər, sənə bir metal bir şey verirəm, bir əşya verirəm, əşya nə olduğunu demir. Sən bunu hissə ilə bir neçə sənət sahibinə göstər və onlar sənə və satmaq istədiyini deyinən. Və onlar sənə soruşsalar ki, qiymət necədir? Sadəcə 2 rəqəmini göstər. Başqa heç bir söz demə, heç bir şey demə, cavabında gəl mənə söylə. Sadəcə 2, hə? Sadəcə 2 göstər. Başqa bir şey demə. Adam getmiş, uşaq getmiş, ilk öncə deyək ki, bir mağazaya getmiş, produkt satan, marketə getmiş. Satıcıya demiş ki, mən bunu satmaq istəyirəm. Getmiş dəmirçiyə gedərkən satmaq istədiyini demiş o həmin əşyanı. Dəmirçi demiş, qiymət neçədir? 2 demiş, 200 manata verərsən mi demiş. Qaçmış yenə atasının yanına, atası demiş ki, indi bu dəfə apar, deyək ki, bir çörəkçinin yanına. Deyək, çörəkçi bu dəfə 2 deyəndə 20 demiş. Yenə qayıtmış, bu dəfə demiş ki, get zərgərin yanına get, qızıl işinə baxanın. Getmiş zərgərin yanına, zərgərə demiş ki, bunu satmaq istəyirəm. Zərgər araşdırmış, axtarmış xüsusi bir şeylərlə. Çox dəyərli bir, qiymətli bir parça olduğunu, daş parçası olduğunu anlamış və neçəyə verərsən demiş oğlum, 2 demiş, 200 minə deyir, alıram deyir, həmən verirsən sən, 200 minə. Yəni, 2 manatdan gəlib 200 minə qədər qalxa bilən eyni bir əşyadır yəni. Demək ki, həm də dəyərin bilinməsi hansı mühitdə və kimdən olmaya da bağlıdır yəni. Deyək ki, siz bir mühitdə olarsınız, sizin savadınız, təhsiliniz, pedagoji bilikləriniz, mənəviyyatınız orada dəyər görməz. Görsə də çox az görər, yəni 2 manat dəyəri görər. Yəni, amma bir yerdə 200 min. Vacibdir, yəni. Düşünürəm. Düşünürəm ki, bir də o tərəfi var. Deməli, 2 gözlədəkən diqqət eləyəcəksiniz. Bunu hər cür başa düşsə, 2 manatdan tutmuş, 20-200 min manata qədər gedə bilər. Yaxşı, bəs bu nə deməkdir? Möhtəşəm, əla. Bu nə deməkdir? Bu, heç bir şey. Üçün kurğu deməkdir. Çax, bir dənə. Dostlar, mən burada hal-hazırda trollanıram, yəni. Mən error iptal. Və sona doğru gözəl insanlarımız çox önəmli bir mövzudan Həbib müəllim fikrini alacaq. Burada bir mövzu var, təhsildə niyyət. Təhsildə niyyət. Hər şeyin başı, hər şeyin əvvəli, hər şeyin ilki niyyət. Sənin niyyətin nədir? Məsələn, tutaq ki, çöldə birisinə biz, məsələn, bir nəfər yaxınlaşdı. Biz dilənçidə tutaq ki, ona pul verdik. Burada biz ürəyimizdən əmin ola bilərikmi ki, mən ona minnət olmadan verdim və yaxud da ki, mənim ürəyimdə hər hansı bir göstəriş xarakterli bir şey yox idi. Yəni, biz bu niyyətimizi nə vaxt 100% saf, təmiz eləyə bilərik? Məsələn, bir dənə məktəb titirdik. Bəli. Bunu mənə təşəkkür etsinlər deyəmi, reklam olsun deyəmi mən bu məktəbi titirdim
yoxsa həqiqətən də vətən millət uğrunda mı itirdim? Faydalı olsun deyəmi? Və yaxud da ki, mən getdim bir döyüşdə, şəhid oldum, öldüm. Burada mən qayıdarkən mənə general rütbəsi verilsin deyəmi burada şəhid olmağa, yəni vuruşmağa getmişdim, yoxsa həqiqətən vətən uğrunda mı vuruşmağa getmişdim? Yəni buradakı niyyətin, yəni qısacası, hörmətli tamaşaçılarımız, səbəb bu. Şagirdlərimizin müəyyən ixtisasları, müəyyən qruplar üzrə hazırlaşmağındakı niyyət nədir? Şagirdlərimizin əgər niyyəti tam, xalis, mükəmməl olarsa, o zaman bunun çox mükəmməl bir faydası var. Yox şagirdlərdəki niyyət, mən üçüncü qrupda seçirəmsə hüququ, buradakı niyyətim nədir? Əgər o niyyəti mükəmməl şəkildə, sağlam, saf şəkildə tuta biliriksə, o zaman bir problemimiz yox. Yəni, qısacası təhsildə niyyət çox əhəmiyyətlidir və bu mövzuda Həbət məndən fikrin alaq. Bu çox təşəkkür edirəm. Nə deyə bilərsiniz? Bəhum mənim, bəlkə əvvəlcə sizin bir həyat hekayənizi eşidək, sizdə bu niyyət, məqsəd, düşüncə, hədəf nə idi? Yəni, məsələn, siz... Niyə müəllim olduq, deyəmi? Bəli, niyə müəllimliyi seçdiniz? Birdən belə səsli sual qarşılaşdı. Riyaziyyat müəllimi oldunuz? Və ya başqa ixtisas ola bilərdimi, var idimi, valideynlər necə yanaşdı? Kimi biologiya təmalı liseydə oxuduq. Vərəqərəv metrosunda orada. O vaxt iki dənə lisey var idi. İndi maşallah, hər tərəfdə bir liseylər var, çoxdur. Biz o vaxt orada oxuduq. O da Tibb Universitetinin baza məktəbi idi. Kimi biologiya təmalı lisey. Və orada biz 11-ci sinifə gələrkən, ixtisası 11-ci sinifə doğru seçdik. Və valideynim mənim həkim olmağımı istəyirdi. İsrarla, durmadan. Biz üç qardaş, üçümüz də oranı oxuduq. Və bazılardan həkim olan var, qardaşdan həkim olan var, hər kəs həkim olub görmək istəyirdi. Amma biz 11-ci sinifə çatdığımız vaxt fikrimiz dəyişdi. İndi mən bunu valideynimə deyə bilmədim. Amma yenə də seçərkən 8-9-10-cu yerlər, o vaxtda çox seçmə şeyi var. Həkimlə yazdım, Tibb Universitetin yazdım ki, valideynim soruşarkən yalan deməyim. Amma gəldi evə. Nəticələr çıxdı. Mən o balla çox yüksək bir bal idi və Tibb Universitetinin istənilən bir şeyinə düşə bilirdi. Amma mən birinci müəllimliyi yazdım. Çünki anladım ki, həkim olarkən bir insanı sağalda bilərsiniz, amma müəllim olarkən bir xalqı sağalda bilərsiniz bu mövzunu. Və atam düzdür, o vaxtı bizi oğulluqdan da çıxartdı. Dedi, çopu alı, işi alı şey. Sən niyə? Məni aldatdın, sən niyə həkimliyi birinci yazmadın və s. Yəni bu, hələ də mən bu gün atam sağ olsaydı və mən bu gün Naxçıvana geçsəydim, yenə də deyəcəkdi, oğul, gec deyil, sən yenə sənətləri ver, həkim ol. Yəni, baxın, bəzən fədakarlıq eləməkdə fayda var, özünü fəda eləməkdə fayda var. Yəni, buradakı niyyət, buradakı düşüncə o idi. Amma indi sırasında keçdik. Bu gün yəqin ki, düşünürəm ki, bu düşüncə, bu məqsədə çatdığınız üçün yəqin ki, xoşbəxtsiniz. Yəqin yox, 100% xoşbəxtsiniz. Yəni... Ən azından elə görünür yəni, ən azından edir. Faydalı birisi olduğumuzu zənn eləmirəm, yəni çox edir. Yox, şübhəsiz elədi, şübhəsiz elədi. Ən azından niyyətimiz sağlam oldu yəni. Şübhəsiz ki, mənim faydalı işlər görürsünüz və hələ mən nəzərə alam ki, əlaq gələb, sizin sadəcə bir-iki tərəfinizi, çox az tanıram sizi bir mənada ki, yəni bir müddətdir. Məncə, siz çox tanıyanlar, sizin haqqınızda yazılan sözləri, deyilən şeylər daha dərindir. Və əslində təqdirə ehtiyac var və bizi sevən və bizim sevdiyimiz insanlara biz təqdir eləməliyik yəni. Çünki təqdir həm də özünü dəyər verir. Ona görə düşünürəm ki, siz bu təqdirləri qəbul edin yəni. Estağfurullah. Edin, deməli. Elədim, yaxşı. Okey. Çox gözəl. Mən biraz da buna belə yanaşıram. Bunlar ali məqsədlərdir. Yəni, bu kiçik məqsədlər, orta məqsədlərin bir üstündə dayanan, faydalı olmaq istəyi ola bilər və ya, deyək ki, insanlıq üçün, millət üçün, cəmiyyət üçün gözəl işlər görmək. Yəni, bu ali məqsədin alt məqsədləridir məncə sizin o dediyiniz məsələlərdir və biraz ali tərəfdən baxanda o ali məqsədlərə çatmaq əslində əsl xoşbəxtlikdir. Nəyə görə? Məsələn, belə bir söz var, deyirlər ki, xoşbəxtlik uğurdadırmı görəsən? Xoşbəxtlik uğurda deyil. Bu, çox adi bir məntiqlə başa düşmək olar. Nəyə görə? Çünki insan davamlı uğurlu ola bilməz. Bəli. Davamlı uğurlu ola bilmək mümkün deyil. Aha, məntiqlə davamlı xoşbəxtlik mümkün deyil. Uğursuz ola biləcəyim anı düşünmək belə xoşbəxtlik yox eləyir. Xoşbəxtlik yox eləyir. Yəni, bir də uğursuz olma... Bəli, möhtəşəm. Bir də uğursuz olduğu dönəm tam bədbəxtlik dönəmi. Bəli, bu 700 bal söhbətində. Biraz da onu... Bu dəqiqə bugün gündəmdədir. Bu 650 bal, 700 bal. Gözəl insanlar, 650 bal toplamaq mükəmməldir. Çox gözəl. 700 bal toplamaq mükəmməldir. Amma əmin olun ki,
150 bal toplamaq daha mükəmməldir. Bəzən o 150 ballar 700 ballardan qat-qat daha gözəldir. Yəni 700 bal toplamaq həmin şagirdin super dəha, zəkalı, super bir analiz qabiliyyəti olduğu mənasına gəlmir. Ümumiyyətlə, məktəblərin vəzifəsi 700 bal toplayan bir şagird hazırlamaq deyil, 100 bal toplayan şagirdi hazırlamaq deyil. Kimyanı, fizikanı, biologiyanı, ətraf mühiti analiz edə biləş deyə, düşünə biləş deyə, fikir bildirəş deyə biz bu orta məktəbə gedirik. Kim? 20 il sonra, 25 il sonra əvvəlim orta məktəblər olmayacaq. Bizim babalarımızın babası, gözəl insanlar, orta məktəblərdə təhsil almadı. Orta məktəblər bu rəsmi şəkildə, bu orta məktəblər anlayışı 200 il əvvəl yox idi. Və əmin olun ki, 15-20 il sonra da artıq məktəbsiz məktəb anlayışı Amerikada gündəmdədir. Avropada ciddi bir şəkildə gündəmə gəlir. Məktəbsiz məktəb anlayışı, yəni artıq şagirdin rahat tədris planını, fən proqramını özü seçəcəyi, istədiyi vaxt dərsə gedə biləcəyi, istədiyi vaxt getməyəcəyi, ev üzərindən, internet üzərindən bunu çox rahat bir şəkildə biraz divarsız öyrənəcək. Məktəb. Bəli, divarsız məktəb. Baxın, məktəb yəni. Biz burada yerdə də otura bilərik. İstəyirsiniz otaq yerdə. Yəni. Gələn dəfə mövzunu biz yerdən oturarıq. Qədim dövrlərdə kimi. Yəni, öyrənməyin yaşı və məkanı yoxdur. Yaxçı oğlanların məkanı olmaz. Yaxçı oğlanlar divarsız məktəblərdə oxuyur. Yaxçı oğlan olmaq lazımdır. Buyur, əb məlim. Çox təşəkkür edirəm, məlim. Bugün abituriyentlərə də, şagirdlərə də bir o mənada bir tövsiyəmiz var ki, yəni hər ikimizin bənzəyində, mən öz deyim də sizin, var ki, 650-700 bal hər şey deyil, çox gözəldir, həqiqətən, yəni, mən 700 toplamamışam deyə, yəni, paxıllı kimi çıxmasın da, yəni, amma, yəni, çox böyük bir şeydir, yəni, mən 700 toplayan uşaqları tanıyıram, Lənkəranda, bu il Lənkəran liseyindən 700 bal toplayan Fəyaz Aslanlı mən şəxsən tanıyıram, yəni, gözəldə bir şagirdir, ilk 700-dür. Bu, o bölgədən biriniz dəfəkdir. İlk, yəni, özüm Asaldandır uşaq, yəni, Çöl kəndindəndir, Lənkəran liseyində oxuyur, yəni, bunlar çox gözəl nəsiyələrdir. Amma bugün o uşaqlara ki, həqiqətən o 700-ü yığıb, amma bununla belə onun hər şey olmadığını başa düşən uşaqlar var ki, biz onlara biz, yəni biz onlar lazımdır. Bu yaxınlarda intihar haqqı hesabları oldu. Bəli, çox təəssüf, çox təəssüf. Bunu nə cür anlayaq yəni? İnsaf deyilmi? Hörmətli valideynlərimiz insaf deyilmi? Hörmətli atalarımız, hörmətli analarımız cəmaat nə deyər deyənlər, yetər artıq yəni. Cəmaat nə deyər deyə, yetər artıq. Nə deməkdir cəmaat nə deyər deyə? Yəni 150 bal toplamış, 100 bal toplamış. 100 bal toplayanlar əmin olun ki, 700 bal toplayanları gələcəkdə idarə eləyəcək. Buna da əmin ola bilərsiniz yəni. Sinifdə müəllimə çünki bu sistem də müzakirə olunacaq sistemdir, yəni tədris yəni, şey olaraq, tərəf yəni, olaraq. Bu mən kimyanı yaxşı bildim. Nə əlaqəsi var mən kimyanı yaxşı bilirəm? Xlorla nə bilim natriumu qarışdıranda nə şey var ki? Əsas analiz etmə qabiliyyətidir. Yəni bu niyə birləşir yəni? Niyə şübhəsiz, ayrılır yəni? Şübhəsiz. Yəni qısacası ya bu sadəcə test yazaraq olacaq şey deyil. Bəli. Düzdür, bugün üzr istəyirəm, Azərbaycan reallığında biz testin çox obyektiv və şəffaf olduğunu inanırıq və onu dəstəkləyirik, şübhəsiz. Amma bu da dəyişəcək. Dəyişməlidir, ona doğru gedir yəni. Çünki burada anlama var, analiz etmə var, dinləmə bacarığı, özünü ifadə etmə bacarığı. Deyəsən, testlərdə biraz dəyişikliyi var herhalda. Gedir yəni ona. Növbəti ildən olacaq. Məşğul deyiləm o işə. Növbəti ildən olacaq, yəni artıq o sistem dəyişdiyi üçün. Bu da yəni müzakirə olunur. Burada çox şeydə məsələlər var. Məsələn, bu gün deyək, o gün jurnalistlərdən biri deyir ki, deyir 700 bal yığan uşaqlardan biridir. Özünü ifadə etməyi 2-3 kəlmə birləşdirib deməyi bacarmadı yəni. Yəni bacarmadı. Yəni belə şey olub, bal toplamış. Yəni məsələ bəli yəni. Yaxınlarımızdan birisi, yəni 20 kəsrlar universitetdə oxuyarkən 30 kəsrlar, daxil xəlidənə kəsrlar mı yəni? İnsaf yəni. Demək ki, bu başqa bir şeydir yəni. Balı maksimum olması əhəmiyyətlidir, önəmlidir. Amma hər şey demək deyildir. Çox şey də deyil. Çox bir şey deyil. Yəni. Yəni, gözəl bir şeydir, möhtəşəm bir şeydir. Okey, alqışlayırıq. Amma hətta bunu yığan uşaqlar var. Yəni, özün, biraz da etiraf etməyi bacaran uşaqlar var. Deyir, 1-2-3 həftən sonra, 1-2-3 aydan sonra biz universitetdə o hava qalmır yəni. Hə, birinci gəlirik ki, 700-600 yığmışıq. Sonra, heç bir şey yoxdur yəni. 300 balla bərabər oturursan. Bəli. Gələndə 300 bal bəlkə də keçirsən praktikada. Çox məsələ var. Nədir? Sənin nəzəriyyəni praktikaya tətbiq edə bilməni yəni. Analiz edə bilmən. Sən 2 dənə hadisəni tarixdən deyirəm. 2 dənə hadisəni öyrəndin. Deyək ki, o 9-5-ci ilə ikinci cəmlər arası oldu. Bəli, bəli.
Niyə Hitler Almaniyası adlanır Almaniya və Hitler Almaniyası nələr etdi, necə o səviyyəyə gəldi, insanlar niyə onu dəstəkləyirdi? Bunu analiz edə bilirsə o tarixi anlayır. Yoxsa ki, hə, okey, 39-a başladı, 45-də bitdi, nə bilim, Stalingrad döyüşü belə oldu, nə bilim, Kursk döyüşü belə oldu, sonra? Yəni, bu robot, robot bunu bacarır da bugün, deyilmi? Bəli. Bugün gələcədə nə deyirlər? Deyirlər ki, bir çox işlər, peşələr düşəcək ixtisara, deyilmi? Nəyə görə? Robotlar işləyəcək yəni. Robotlar işləyəcək, dostlar, bəli, robotlar işləyəcək. Yəni, artıq bu bir reallıqdır, deyilmi? Yəni, ona doğru gedir. Robotlar artıq başlayıblar işlərə bir çox şeydə. Demək ki, yaradıcı insanlar, analiz etmə bacarığı insanlar qalacaqlar, belə deyək, meydanda. Biz buna doğru getməliyik. Biz bunu inkişaf elətdirməliyik və biraz da hər mənada bu cür yanaşmalıyıq ailədə, işdə, düşüncələrdə, imtihanlarda da ki, mən analiz etməyi bacarıramsa, mən 200 bal yığa bilərəm, problem deyil. Mən analiz etməyi bacarıram. Yəni, müəllimlər, valideynlər bunu gətirib çıxara bilsələr ki, valideyn və müəllim gərgin saxlayır uşağı ki, ay balası, yox, sən yığmalısan bu 600-ü, nətər yəni yığmadın? İnsan var 540 2 bal yığır, nə bilim, 550 bal yığır, 450 bal yığır, valideyn ona deyir ki, bu nədir yığmısan? Yəni, belə bir şey ola bilərmi yəni? Yəni... Gözəl insanlar, verilişimizi, vaxtımızı, gözəl vaxtımızı... Yəni, özür istəyirəm, niyyət, məqsəd ali olmalıdır. Bəli. Analiz etmək bacarığı, yaradıcı olma bacarığı, faydalı işlər görmə bacarığı olmalıdır deyə düşünürəm. Anladım. Və Facebookda deyəsən birisi qurtardı. Bəli. Son cümləmizi oxuyuruq, gözəl insanlar. Hörmətli dinləyicilərimiz, elm haqqı hakim etmək üçün əldə edilər. Haqqı, aliliyi, Həbib müəllimin dediyi o yüksəkliyi əldə etmək üçün əldə edilər. Haqqı məhkum etmək üçün deyil, elm öyrənmək, qabıq dəyişdirmək deyil, özü dəyişdirməkdir. Əli, özünü də, belə deyək. Yəni? Elm bilməkdir, elm özün bilməkdir. Sən özünü bilməzsən, bu necə oxumalıdır? Bu necə oxumaqdır? Çox... Yunus bəy deyir, Yunus Əmrə deyir, deyilmi? Bu yaxınlarda eşitdim ki, Yunus Əmrən qəbri qax tərəfdədir. O tərəfə yolumuz düşsə, mən elə də gedəcəyim. Bəli, xəbərlərdə gördüm. Aralı. O, Şeyx Şamilin müridi Hacı Murad, ki Lev Tolstoyun da Hacı Murad adlı bir əsəri var. Oxumuşuq, bir də oxuyacaq Hacı Murad. Onu qəbrə oradadır, orada onun çox başını güzel. Kəsib Rusiya aparırlar, elə bilirəm. Və ora tez-tez gedirəm, amma Yunus Əmirəndə biz ziyarət eləyəcəyik inşallah. Bir şey deyim, istəyirəm demişkən, buyurun. Avropada, Praqada olarkən orada bir nəfər belə bir söz işlətdi ki, qax Azərbaycanlı idi. Qax Azərbaycanın qüdsüdür və bunu əsaslandırdı ki, orada çox milliyyətli və çox dinli insanlar var, fərqli-fərqli və onlar hamısı çox barış və sülh içində, yəni dostluq içində yaşayırlar. Burada çox millət var, düzdür. Çox maraqlı, buradan da qaxdan olan dostlara salamlarımızı göndəririk, gözəl insanlara. Belə. Və hörmətli şəhərlərimiz nə şəhərdir? Şəhərdə ola bilər, problemi yoxdur. Bəhman müəllim hamımızın müəllimidir. Bəli, biz hamımız şagirdləriyik. Biz sizdən şagirdləriyik, hə? Şagirdləriyik. Müəllimləriyik. Bizim ləhcədə elədir, bizim ləngirən ləhcədə. Və biz sizdən sağollaşırıq, özünüzə yaxşı baxın. Həbət müəllim, ora bir bay-bay elə. Bay-bay, xoşbəxt edin, xoşbəxt olun. Təşəkkür.